gosta de chocolate. Hamınıza salam dəyərli izləyicilər, yeni videoya xoş gəlib səfa gətirmişsiniz, mən qarşınızda Efif Qadir, bugün qutu açımla qarşınızdayır, gecikmiş bir qutu açımıdır, X-Suite-lə MC idi, prosto MC gedməmiş, X-Suite çıxarmaq lazımdır, biraz başı qaçıqdır. Ona görə də inşallah ki, bugün həl çarəsinə baxacaq. Əli, səncə bu setlə olum yetim, yoxsa mumyamız adım geyim, yoxsa geyinməyim, pavuzun mənə yazıqa gəlsin. Yetimdən sadece şey seçilmiştim. Hele gel, yetim ona hərəkətdir özde. Girmişəm ki, Viktor, keçəl baş, açkin taxmışam var. Estağfurullah. Brat, davay. Ya Allah. Açılışı sən elə ye bu dəfəyi. İkinizdə də qardaşım. Parmaqlı bir materiali qəfəyik. Neyi, neyi, Viktor geyin? Viktor geyin hamısını çıxardıq. Geyin hamısını çıxardıq da qardaşım. Və bugün hesaba girəndə. Aha. Ay, mən qarşılaşdığım mənzərə. Andı vallaha, yəni buydu da. Hətta M4-ü də yox. Ay, yetimin ağaç, sən Allah. Daha hesaba girmişəm. Hesaba girmişəm, mən belə görürəm hesab. Belə şey olar, qardaşım. Dava getdi. Əli, bizə belə heç nə çıxan deyir, ey qaqa. İndi sən gördün nələr çıxan. Dava, yetim, at. 3 təkdi bir onunla. 3 təkdi bir onunla qardaşım, bəli. Əli, biraz bəxtələr daha belə şeylərdə. 3 təkdi bir onunla, ya Allah. Bəli. Bismillahirrahmanirrahim. 2. Elhamdülillah. Bomba çıxdı, yetim. Leviyə çıxdı. Sonra. Başqa heç nə. Yetim 40-a dönüşdü sənir. 7 təşdi bir onunla eləyim. 1. Molotov çıxdı. 3. Yetim indi başlamışdıq. Meyceni çıxartdım heç sənir. 5-ci də. Allah haqqı. Ona görə ekran baxıram bayaqdan, sənin xəbərin yoxdur. Onu niyə sevilmədin? Yetim reaksiya çox verdim, burada sən görmədin. Efif Qadir az. Qaqanızın UC saytı. 5 sekund xidmətimizdədir. Buradan onu çıxartmışam. Bana eşitirsən, sən 60 UC aldım, 20 UC-yə çıxartdım meyceni. Gördünüz də, gördünüz də. Baxaq, inanmayanlar. Vidimə bax, qardaşımsan, vidimə bax, yetim. Çiyinlərim də parıldayır, sən M4-dün parıldayır, mənə çiyinlərim, sağ ol səni. Yetim, ona bu. Ona görə də yükləyirsiniz, əldə edirsiniz. Yetim 5-ci dəydim hələ, bu arada. Getdik, bir dənə də MG çıxartsaq, materiala dönsə zor olar, sənər. 6. Yetim, distansı emojini çıxartdım. Bu da 5-ci. Molotovdan lazer, tamam, bir dənə də sən qardaşım, gəl sırayla gedək, sıranı pozmayaq. Mən deyim. Denən. Bir təhli bir onunla yetim, hazırdır bir dənə deməyici. Nə? Bir təhli bir onunla. Meyici hazırdır, çıxacaq. Bir dənə də çıxacaq deyirsən. İkinci dəfə. Sən kahin misin? Getim sən öl çıxdı, mən dəlizəm olam, uydum. Dedi çıxartdı olam, sən immunlu. Qəşək. İmmunlu meyici dedi, özdə. Demə, daha nəsə çıxacaq? Bu qaqa, bu seyir nəvəsindir, gördün seyir. Yetim, onda MC-nin yüksətdiyi ki, konkret. Belə şey görmüşsünüz, görməyəsiniz bir də, diqqətlə baxın. Dedi, aha, dedi, bir dəşdi bir onu, hən endə başlamışıq, bismillah eləmişik. İnşallah, əli pulla qutu açımlarına lobilərə gəlir, yaxşı mənada. 100 OC. 200 yoxdur, 700 OC, 300 elə də. Adminlər, zəhmət olmasa UC saytını yapışdırın. 6 sekund xidmətdə də bilirsiniz, 6 sekund. Nakadu cavab, nakadu yükləmə, yükləyənlər bilir. Gəl bu dəfə Mamedovun tərsinə sinə edeyim. Uy, yetim. Qayıb ruh seti. Qayıb ruh seti, sən ör, Mamedovun tərsinəsi. Buradasan, Əliş. İnternetim getdi, nə oldu? İnternetim getdi. Buradasan, buradasan, narahat olma. Qaqan qayıb ruh setini çıxartdı, yetim, distansını. Mamedovun tərsinəsi ilə. 2 3
Molotov heç. Yedim yadıma sal bu Molotov. Yedim Molotov kill satdıdı. Molotovla bomba. Levye de verdi bir tane. Kill satdı deyəm ondan önce iki suite de o yanda o etkinləşdirildi. Yedim seti çıxarmışam gamer'am ama. Admin ROC saytı açı salon. Yapışdırın gəlsin. SF Qadir az. Qaqanızda. UC'dir burda. TikTok jetondur burda. Hamısı 2 dəqiqə 1 dəqiqə ərzində yükləmədi. Panlardır burda. Nə bilim ala. Qəlyan 3 manat obyektimizdə burda. Daha qaqanız xidmətimizdə deyə. Belə şey olar. Əli davay di gəlsin. 2 dəqiqə 1 onu yetim. Bir dənə meyci verir. Yetim meycidən də var. X suite çıxarmayaq ki. Belə də ki bizim polnu materialımız var bu dəqiqə. Bomba çıxdı, bomba çıxdı. Yetim normal şey kostu, bomba zat çıxdı ama başka çıxmadı. Chat yazın, bir tane chatdən götürəm, yazın. Yazın. Material kasmağın için yetim gerek, sen neyce çıxardasın, ne yazın? Yetim material kasmaq deyəndə ki, material kasmaq deyəndə ki. Ya chat yazana kimi, mən de bir tane baxım. 6 tane materialımız var, birini de birleştirdim, 7 tane oldu. 7 dənə ilə MG-ni biz hara kimi eləyə bilirik. 3-ə kimi. Bizə 5 lazımdır, yetim. 5 səviyyə eləmək üçün 14 material lazımdır. Yetim vurma effektinə kimi neçədən lazımdır? 2-3-5. 14. Gəl la joga nahur apat. Cabir, öpürəm. Var ol kardeş. 3-1, 2-1, 2-2. 2-1, tamam 2-1 yazan çoxdur. 2 tane de 1 oldu. Yetim, ben onu da buranın pulu ile de alabilirim material. 2 tane de 1 oldu chatin xatırına. Getdi. Yetim, meyge çıxartdılar. Quran'a and olsun. 3 tane de material. Sənir, sevirəm ben sizi. Sevirəm sizi. Yetim, bir tane de material qıraqdan verdi. 4 tane de geldi üstüne. Oldu 11 tane. Yetim, kolunu yükseldirir. Ne kadar şey material kastır? 3 tane. Bir dənə meyəcə çıxırsan, silah hazırdır 5 dənə. Çət bir dənə meyəcə çıxarmalıyıq. Haydi uşaqlar, haydi. Yeti videoyu görəndə əsəbləşirəm ama meyəcəyə sevindim. Yeti davay. Bir dənə sən deyəli. Mən. 3 dəli bir oldu yenə. Kılıbıs dağıldı. 3 təkdi. Bir onunla. O 2 dənə. Destansim, yetim 3 tane destansim hoca verdi. Ala bu hiç neye dönüşmür ki kardeşim sen? Hali yok. 12'e de gelmeyip de atacak biraz. 12, 282 tane. Setten götüreceğim. Yetik o bir tane de. Bizde ucumuz azdı. 4-1 yazan var. Abbas yazab. Qaqam sen xatır ve ele bir çıxmayacak ele istedim. İnşallah ki çıxar. İnşallah. Uyda yetim, destansı da çıxdı iyisi. Məcələnmə, 50 dənəyə dönüşdü. Allah! Mütdaşma da. Yox, ey yetim, 10x verdi, 160 dənə. 504-dür, burad, x suite deyə sana bilirik. Burad, x suite aldı. Xeyirli uğur olsun. Ne yazıb? Hə bir dənə də çıxsa deyir parçalanacaq, düzdür. İndi ödül alma yerindən, ödül alma yerindən material məncə almaq olurdu da, burad yoxsa yox. Yox. Məzələnmə də yetim. Olur da yox. Eləmə də. Hadi. Ona görə deyirəm necəni satmaq lazımdır bir dənə. Çət almaq olmur material. Yetim yüksəldim buna. Belə də nəyi yüksəldirəm? Başka iki suyu yükseldirsin belki. Varınsa. Ona bakarım indi. İnanmıram yükseldirim ama o kadar çıkmıyor. Hala almaq olmur da konkret düzdür. Davayı chatdən götürəcəm. 1-4. 1-4 necə? 2-1. Eko. 2. Elə bir. Axırıncı da ver də qardaşım sən. Yetim. Çevik hayalet seti çıxdı. Hə, mən dediyim da bu dönüşdü, prosto zibiri çıxdı da, brat. Necə söhbətdən, nə? Hə, kim onda şeyə kimi yüksəldə bilirik də, düzdür. Dördə kimi.
Etiyetim 4-də kimi də yüksəldə bilmir. Yəni deyən görmür. Boyamız azdır yetim. Boyaları hardan alıram? Bilən gözdə ödül almadan nə alaq brat? Yetim bu düşəni alın bəlkə. Bu düşən temadır yəni. Set burdan nəyə alaq? Məncə ən yaxşısı odur. Əli. Göydə zad var, düşürsən üstündən, hə? Zor deyə yetim bu. İşlədəcəksən ki, yetim. Maşını işlədərəm. Pis deyil əslində, bəzən işlədərik brat. İki tür deyil o. Biri yekə zurnu yaxşı yüz. Biri də Qanat. Deyəsən, hə? Göy işlətməklə deyil yetim. Deyəsən. Söyür. Ola bilirəm ki. Detansını alaq. O çetin hərdə şeyə gəlir, brat. Mənə taktika verməyi. Brat, çet quranın da olsun, mən çet oxuya bilmirəm. Brat, hələ ora gəlib çıxmayıb. Qoy çet ora gəlib çıxsın. Nə qədər yorum yazıblarsa, ürəyə gedib. Sən ör. Neyniyə yetim? Ayda, vidimə bax, qardaşımsan. O şey yüksəldi. Cənab qan qarasıdıq. İkinci səviyyə. 3. Yetim, 4-ə eləyə bilmirik. 13 dənə, 14 dənə boya lazımdır bizə. Qəpi, işi qarı qəpiyindən aldı. Dedim, tükandan nağdi, klandan alıram, nağdi, nağdi. Ola, ola bilmirəm, yetim, mən klan görəvi götürürəm, dinan qadir. Yəkə oğlan sən, sən yine sağıma girirsən. Qara qəpi yarda deyirsən. Qara qəpinin orada ardılar, o yadımdan çıxdı, bilə, hazinələrdə deyir, o şey oradaydı. Hədiyə şeydə deyirdim, hazinələrə vur, ikinci. AC ilə də alabilirsən, qara qəpi ilə də alabilirsən. Yetim, AC ilə o qədər, hə, alabilirəm. Ola, bu, bununla yetim nə qədər? Ola, 28 mindir. Tam 10 dənə burdan aldım. AC hanı? AC-nin nə qədər almaq olur? AC var, 10 dənə almaq olur. Yetim, 7 dənə də burdan aldım. Elə 4-də kimi eləyə bir, yəli, ondan sonrasında gərək materialda kasaq, şeydə kasaq. Materialı məncə, şeydən, 90-dan kasmaq olar, yəsində, bilmirəm. Sonra nəfər kasmaq istəyirəm. Gözdə görürüm anqa. Tamam, 4 səviyyə elədik. Yetim, ama kill satı qəşəkdə ya. Qaldı vurma effekti. 3 dənə material lazımdır. 66 dənə də boya. Dayanım, Ahmet yeti saxlamaq olar bunu. Əsas buralara bax. Let's go burdan istər. Problemdir. Güllə. Qara çıxsan güllədə adam var. Güllənin birini bayatmışdın. Uçacaq bu bombayı yedim. Adam çıxdı. Enemies ahead. Birini partlatdım. Yenim var. Skrim də var. Qadalım, yetə skrimə mən gülməkdən oynaya bilməyəcəm ha. Sağ ol, Nigel.
Detora bomba lazımdır. Bombamı? Niye keçəksiz? Gəl oynayaq. Get oyandılar. 3 nəfərdilər. Məzələnmə də yetər. Niyə düşdün? Durarsan. Adamın tırı. Valla sen kömür olsun. Mesela mi? Eşşekim bir eşşek. Büyüdüm böyle bitmirəm yetim. Gözü görmə özümü ara soka bilərəm hali deyəm. Yaxın sana yetim. Tamam gördüm. Evet, onda çatarsan, onda çatarsan. Geldi yetim. Geldi görüm, susabilirim. Sen deyik bilmedim, iyi orada. 100% deyik bilmedim. Dedim, nesi görürüm, deyesen odu. Nesi gelirim, 7-8 şirin var. Sen et, onu vur, onu vur. Lan P90 içeridir ya adamı brad. Karta bakar. Karta bakar. Baxa ve inanmıram. Baxa. Bu kadar P90 gülləsini bahara vurur. Ötürmeyib inşallah ki. Haradadır yetim, kimsə bizə atır. Yetim 10 saniye sonra sel basacaq. Düşərik. Atacağım var. Yukarıdadır. Beti var var, iki tane derdi gel. Götür. Götüremiyorum. Götürdüm. Motor zaten gidi. Gidi. Tamam. Bunu gör, yolsu görsün, şapalaklayaq. Yukarı şey geldi, böyle. Gəmi. Tamam. Öpürəm, Meyti. Ərbiz qolumuz var olsun. Öpürəm üstə. Çox yoxdur, problem deyil, qəşəy maçdır. Ora bunlar təşkilatdır, bax. O yadması var. Küs sənim çoxuşu. Mangal diye görürsünüz. Sevmiş bunlar. Ola yolun ortasını dur. Bak bunlar kim bağırdı? Yeter bunlar yıkılmış diye yazan. Nasıl yıkılmış diye. Ona göre de yanmışlar. Burada kim bağırdı bu lanları? Vay çattı oldu. Kimse boğulmuşlar bu. Kabağımız kasırı. Kasır buralar geç. Ağız kralım ne yaxşı kes sala olsun. Yadıma salmayın, təzdən başlayacaqsan.
Özüm bile. Telefonu yok hala. Bir canı yoktu, seriozno hani. Seriozno brat, pas vur. Verebildim öldü sen vur. Pas pas yetim diyen mi Hakan, kret koy üstüne. Cesa var, özünü basana şimdi. Şu muydu solda şu? Thank you. Tabii geldi. Kaldırmadı. Vatu uzatırım dedi. Düşünsün of. İhtiyacı kalmadı. Yetim. Buna bir tane oturmalıyım ev ortaya. Bir tane göster. Yetim vatu seç. Vatu seç. Ay vatu seç. Koymazsana kakan otursun hele. Ne gitmiş? Emojiyi yerdim. Bayağı 1 vs 4 atandan sonra da olsa 3 atanlar. 3 Ede bir içi ederdim de git. Ede bir içi ederdim. Bana 2 zevedi kakanı koymursan oturmağa. İriştirirsen neyse bana ayak üstü kalır karakterim sana. O gayet yemez de hıyeti. Oy yüzüm. Yedi bu hıçkıraktan kurtulmak için hansı yolları el atmak lazımdı. Bayağı neyse demek istiyordum ama yardımdan çıxdı. Nəfəs saxlayıb su içməkdir. Sonra nə var? Qorxutmaqdır. Qabaqda bir dənə. Yedim düşdü. Əli açsın. Əli aşağı yuxarı elə. Əsas hasar yeməyəyi mən vuraram. Bunlar çoxdurlar ha. Çoxdurlar, o bilir. Kim da la? Hala bu bizim vaxtımızı aldı. Saxla bunu tutuyak güzel. Geldim. Yet onu oyna, onu oyna onu vur Ali. Onu oyna onu vur yet. Geçey sen. Dostları gələcək. Smoke at bura. Can var ya birə. Bir də cover dost da bura hər. Bilirdim ya istəyəcəm dedim ha. Batozda yandırır. Bu gəlsin. Hələ batoza minəcəm mən. Thank you. Gəl qapı. Enemies ahead. Sənə baxırlar. Evet evet öleceğim hemen diyorsun. Kaldırdım. Kobit kobit gel burad. Canım var narahat olma teresme. Ben canım yok diye etim oynayabilmem ama. Tamam. 20 saniye burada. İyi lan bir önce 10 su çıkacağım. Arka tarafı. Ulan birinde P90, birinde MG. Bir defa vermem şu an yetim. Yüz. Harbi yoktu. Aynı göstereyim. Buradayım. Yakın sana yetim. Gördüm. Öyle. Tabi ne infolarını alalım teres mi? Gördüm yetim bunları. Hele gel yanma.
Dostum. Yo yo etim bilmirdim o yadıması var. Biraz vurmuşum. Sağlamın bir yolda. Arda da o gördüm. Batozdan sürüm vur. Batozdan sürüm vur. Resmen. Dedim gösterme. Hadi geleceğim Batozdan bu arada. 556'm yok diyetim var. 556 atora gelirim. Atuzun anında oturum. Özünde silahında kalacak. Gitti. Atuzun olsun. Git aşağı yukarı ile ben vuracağım herhalde. Ne şey sen bro? Diyalları. Dibi. İnşallah arkadan vurmazlar. Yani. Hayda sen kombat. Nakladım onu yetim. Birini de nakladım hani. Ne matım sen? Çeşit adamı kaldırmalı. Adamı kaldırıp geçen de değilsen git. Hadi birinci mertebe yiyecek. Dur. Vurdun mu hadi. Support'u burada. Başka söz demeyi sinem yetim. Dilime geldi demedim ey sen öl. Dilime geldi. Bunlar ne? Mırtılaşma daima yetermez. Sevrem dersin. Nastreyni bastı sevmenim. Oğlum özürüm ben özürüm. Yok şu kadar. Ha yox siz kimsiz axı çox adi qalır da bu söz dilimə gələn səsi. Hər onlar da pis oynamır ha. Uy. Hazırım mı? Yeti yuxarıda batozum qalıb ey mənim. Sən get get batozum var oyuna gəlinəm. Yaxşı götür götür götür. Götür. Harada bağırdın sen? Çizen suyu. Kaldıramadı, kaldıramadı. Ey burada da. Fırlanır. Beşer sen. Siz. Ayağı da sanırız. Ayağı çıdı. Gördüm yetim. Oğlum sen kardeş. Ali. Oydu yetim bunları bitirmek lazımdı. Şu yetim. Ali Ali aşağı yukarı. Yeti kaçır kaçır aşağı yukarı kaçır. Kaçır kaçır aşağı yukarı yetim tez tez ila. Estağfurullah. Ben de sarılıyım. Bakan sarılasın. Yeti sargılamalım bizim de deç karşılığı nerede? Bilemiyorum yedim. Ben gözde. Meyceğini göz arşat edeyim. Karas meyreş. Ayca ne yazmışsan bra? Zed 377 mindi beğeni atmır ha. Yo artır güncür bari. Hareketli. Yeti sen bunu daim hareketli tut hele. Biliyorsun ben interesli vururları yetim. Ay yeti hareketli tut. Sen beni yetip şey deme sen de vurabilirim. Ali kabağın aşağı salma sen de vurabilirim. Ben rahat olma. Birimizin tekir ha. Ali kabağın aşağı salma sen de vurabilirim. Ben rahat olma yetim. Rahat sür. Biri arkada kaldı. Bunu da vurabiliriz. Yeti bundan güllü güllü. Onu sıfırladım.
gedək. Onda. Zorba zorba doktor sükürü var ha bura. Gel la joga nahura patayız la joga. Bu zafan da da hit. Alan sonucu de. Arabına ba. O ardaydı brat o biri. Bizim arkadaydı. Tahliyat ne diye? Sen niye tahliyat spamlıyor ki hari? Bilmiyorum. Ne olsan ne olur ki? Bari ne olsan ne olur ki? Öpürem adminler. Tullanı getim. Alo. Alo. Selamünaleyküm. Alo alo. Sağ ol gaga. Sağ sağ ol res kaçtı. Ha ha Kadir'dir danışan. Ha ha ha. YouTube. YouTuber. Ha YouTuber. Necəsən? Nə var nə yox? Allah razı olsun. Sən necəsən? Nə edirsən? Nə var nə yox? Sağ ol abunə olsun. Öpürəm, öpürəm sizləri. Bayaqdan burada Ya bro, ada hara gedirsən? Danışa danışa hara gedirsən? Mənə bax. Bomba attım. Ay can, ay qaqa danışa danışa hara gedirsən? Qadan alın, bir dən deyən yerində. Hə, hə, yerində deyən, yerində. Hə, hə, uzaqlaşanda eşitmir amma. Ay can. Hə, yaxşı. Vur, düşürmə, düşür. Bom... YouTube'a səsləm bu video. Hə, atacam inşallah. Molozab attım, yandır sənə xatirə qalsın, özü izləyərsən. Davay, tez elə banlanacaq. Ada hara gedir? Sən vur, sən vur. Əzə səslənə qədər. Hə, nə olsun, nə? Gəl burada bomba var. Gəl bura, gəl bura, gəl bura, gəl bura, gəl bura, gəl bura, gəl bura. Davay, yandır. Attım, deyəm, atop buradadır. Tez elə, keçək öbür oyuna. Gəl bura. Öpürəm səni. Tez elə alana rəcik qadanım. At day bunu. Ay götürənmədin. Yaxşı. Öpürəm səni. Öpürəm ağdam. Sağ ol. Ayda. Ay motoru götürənmir bir yerdən.